bura toplaşma bugün səbəbi 24 iyul 2020-ci ildə həbs olunmuş bizim yol qədəsinin müxbiri Müşir Hüseynovun işi oldu. Yəni, siz bilirsiniz ki, jurnalistlərin gözlənilən həbs fərmanından bir neçə gün sonra bu həbs həyata keçirdi. Qısa məlumat üçün sizə bildirmək istəyirəm ki, biz 3 avqust 2007-ci il tarixdə qərara gəldik, yəni reportyorların azadlığı və təhlükəsizlik institutu nəzdində bu işçi qrupunu qura, həmin işçi qrupuna bizdən başqa digər partnyor təşkilatların üzvlər də volontyorluq əsasında bizə kömək elədilər bəzi araşdırmalarda. Həmçinin də işdə bizə kömək edən yəni materialların toplanmasında vəkil, Müşir Hüseynovun vəkili Vüqar Xasayev də olubdur. Yəni bəzi işlərin tanışlığı ilə onun vasitəsilə tanış olub məqamlarla. Bu belə, bu qrup haqqında və bu müddət ərzində bütün qrupun əsas məqsədi Müşir Hüseynovun müdafiəsi yox. Bu işi obyektiv araşdırmaq və yekunda məhkəmə qərarından sonra öz müstəqil rəyini verməkdən olub. Bilirsiniz ki, artıq məhkəmənin birinci instansiyası bitibdir. Yəni, ağır cinayətlərə dair işlər üzrə məhkəmədə Müşfiq Hüseynovun 6 il azadlıqdan məhrum edirlər və 2 il azadlığa çıxandan sonra jurnalistika fəaliyyəti ilə qadağa qoyulubdur. Bütün bunları izləyən, yəni istintaq müddətini də biz izləyirdik. Deməli, işimiz nədən ibarətdir? Materialların toplanması ilə əlavə, biz paralel araşdırma üçün kifayət qədər çox informasiya soruları hazırlamışdır. İnformasiya əldə etmək qanununa əsasən. Deməli, bizim mövqeyimiz budur. İşçi qrupu hesab edir ki, bizim yol qəzetinin müxbiri Müşfiq Hüseynov hakimiyyətin siyasi maraqlarına uyğun olaraq jurnalistlərin gözdən salınma məqsədi daşıyan və Azərbaycan hüquq mühafizə orqanları tərəfindən qabaqcadan hazırlanmış provokasiya xarakterli sifarişli əməliyyatın qurbanı olmuşdur. İşçi qrupu müəyyən edib ki, Hüseynovun həbsindən başlayaraq ona hökm oxunana qədər jurnalistlərin hüquqları kobud sürətdə pozulmuşdur. Həbs və istintaq həyata keçirən orqanlar, eləcə də məhkəmələr Avropa İnsan Haqları Konvensiyasının 5-ci, 6-cı, 7-ci və 13-cü maddələrini pozmuşdular. Yekun rəy 3 vərəqdən ibarətdir. Biz indi hamımızı sizi bunları paylayacağıq. Amma burada əsas məqamları, yəni nəyə görə biz buna çıxarmışıq? Əgər istəyirsinizsə, vaxtınızı alsam, elan edeyim bu. Belə ki, Hüseynovun iyun 24-də günorta saatlarında həbs edilsə də, onun qohumlarına bu vaxtda axşam saatlarında xəbər verilib. O vəkillə dərhal təmin edilməyib. Bir gün keçdikdən sonra ailə üzvləri tərəfindən yalnız vəkil təmin olunur. İlkin sübutlar barədə protokolun ikinci səhifəsində jurnalistin imzası saxlanılıb. Onun qardaşının evinə axtarışlar aparılarkən jurnalistin kompüteri ilə yanaşı, qardaşı oğlu Təmasi Hüseynov kompüteri də heç bir əsas göstərilmədən müsadirə edilirdi. İyulun 26-da Müşir Hüseynov məhkəməyə gətirdikdə məlum olur ki, onun işində bir il bundan öncə Hüseynovun siyasi sifariş əsasında 9 aylıq şərti həbsə məhkum edən hakim günlərə tarzda da baxacaq. Hüseynov və onun vəkili tarzdan qərəzliyini əsas gətirərək məhkəmə tərkibinə etiraz edir. Və rəyində göstərildiyi kimi gəlin diqqət etsək, Müşir Hüseynovun tutulması niyə məhz ayət 24-nə təsadüf edilmişdir? Dikkat etsin, Müslüm Hüseynov'un Rizvan Aliyev'in, yani Əmək ve Əhalinin Sosial Dafiyesi Nazirliğine aparat tarafından görüşü təxminən onun tutulmasından 40 gün əvvəl başlayırmıştır. Eğer 40 gün əvvəl doğrudan Müslüm Hüseynov Rizvan Aliyev'den müsvayedici məlumatların dikkat etsin. Yani aile məişət zəminində müsvayedici məlumatların
başka gazetelere, bizim gazetelere yok, başka gazetelere dert olmaması için rüşvet istemişse, pul istemişse ve bunların yani tam aklına gösterildiği için ve hükümler gösterildiğiniz gibi ya Rıdvan Ali'ye imtina etmişse onda sual olmuş. Niye göre? Mesela hemen gün veya onun sahası veya bir müddet geçenden sonra ne diyor Rıdvan Ali'ye adeti üzere bir mahkeme organına müracaat etmemişti. Bu hüküm onun hakkında gelmiş falan hedef bir adaletsiz bir hüküm. Ben müellim bunu dedim. Demeli eyni belki de yani tabii ki eyni sayma olmaz. Bir adam 250 bin dediği gibi rüşvet alır. Ama ona şerhli ceza verirler. Belki de hatta 1 milyon manat da alsa yine o kadar büyük ceza verirler. Ama jurnaliste şimdi yalan, doğru, neyse boyuna koyuyorlar ki bu bir kadar dolalıktı ve ona demeli 6 yıl azaltta mermi cezası verirler. Bu tabii ki tamamen açık açık cezalarsızlık aslında. Mənim təklifim ondan ibarətdir ki, bu günə kimi Müşrik Hüseynov tərəflərdə hansı ki sizin təşkilatlarınız, o biri yeri hökumət təşkilatlar yazdırdılar ki, jurnalistlərə azadlıq, Müşrik Hüseynovun adı demək olar ki, yoxdur. Və indi martın 13-nə kimi Avropa Şurasının Parlament Assambleyasının qərara gəliblər ki, martın 13-də Monitoring Komitəsində qərar çıxarılacaq ki, siyasi məhbuslar barədə xüsusi məruzatçı olmayacaq ya olacaq. Yəni ki, bu məsələ olacaq. Mənim təklifim ondan ibarətdir ki, yaxşı olardı ki, məsəl üçün, əmin sizin institutun bu təşəbbüsünə çıxış eləsin. Hazırlayan bir dənə genəldə müraciət. Hazırda ki, yazıram ki, jurnalistlər hansı ki qərar çıxarılıb, yəni ki hökm var, məhkəmənin hökmü Mirzəsəd Kitti, Eynula Fatullayevdir, Müşfiq Hüseynovdir və hökm çıxarmayıb Qanimə Zahidovdir. Tələb olur, onlar hamı bir yerdə azadlığa buraxılsın. Qanimə Zahidova Miroposiçinin orda edinib Qudu Suda. İndi çox maraqlı bir hadisə olur Azərbaycan mətbuatında. Müşfiq Hüseynovu həbs edirlər. Nəyə görə? Çünki yazı yazmamağın müqabilində, indi rəşif edilir. Bu dünyada informasiyanın ağırlıq satılması məsələsi var. O çox yasal, qanuni ölkələrdə. Yəni, bəlkə elə Müşfiq Hüseynov informasiyanı həqiqətən ala da bilər, sata da bilər. Müstəqil mətbuat anlayışı demək var ki, yox olub gedir. Uzun müddətli dövlət tərəfindən aparvan adı mətbuata qarşı mübarizə öz nəticələrini verib və biz onu görürdük ki, keçən il biz kampaniyaları keçirəndə jurnalistlərin müdafiəsi ilə bağlı bir çox redaksiyalar, jurnalistlər, redaktorlar bu mübarizə qoşulmadılar. Ancaq ona baxmayaraq, mən xatırlamaq istəyirəm ki, iyulun 10-da Yeni Azərbaycan Partiyasının təşəbbüsü ilə media dialoq keçirilmişdi. Və bu media dialoq əlbəttə ki, əmən o keçirilən hər həftə keçirilən piketlərin dalğasının qabağını almaq üçün keçirilmişdi. Mən ona əvvəldən inanmırdım. Və dedim ki, bunlar ələ ki, istəyirlər müəyyən bir tənəffüs götürülmək və sonra təzədən uzman keçirmək. Və bu təsdiq elədi özüm. O vaxt da var ki, söz verirlər ki, 22-sinə, iyunun 22-sinə jurnalistləri azad edəcəklər və başqa bir siyasət başlayacaq. Ancaq bu siyasəti davam elətdirmək üçün jurnalistlərin daha da əksinə bərayət qazandırmaq üçün Müşfiq Hüseynov əməliyyatı keçirilmişdi. Mən istəyir miyim ki, təsadüf olmadı ki, bu elə mənə o vaxta düşdü. Və bundan da onlar demək olar ki, bütün beynəlxalq qurumlara nümayiş elətdirmək istəyirlər ki, Azərbaycanda jurnalistlər elə bax, bu cür əməllərlə məşğuldurlar. Rövşən bəy, bildirdi ki, bəzi adamlar Müşfiq Hüseynov barədə fikirlər söyləyirlər. Həmin insanların hamısına biz yazılı informasiya sorğuları göndərdik və bildirmişik ki, siz Müşfiq Hüseynov haqqında bunu söyləyirsiniz. Və həmin insanlar bizə sorğularımıza cavab verərək bildiriblər ki, biz bunu səhv demişik və bu bizim daxili hisslərimizdən, müştəqi ola bilsin şəxsi münasibətlər pis olduğundan, yəni
hissiyat üzerinde kurulmuş sözler idi ve biz hesap edip ki biz yanlıştık.